Yani birinci dəfə Zədə zborda aldım. Axırıncı yoldaşlıq görüşdə Zədə aldım. Bir ay kənarda qaldım komandayla. Sonra son kubok oyunda Sumqayıtla 15-ci dəqiqə idi. Amil Yunayınovdan Barbada toxuşandan sonra təzdən Zədə aldım. Martın 10-u Almaniyada sağ ayağının qasıq nahiyəsindən əməliyyat olunan Rahid Əmirquliyev bu mövsüm bir daha meydana çıxa bilməyəcək. Zədələr olmuşdu, ancaq yəni belə ciddi olmamışdı. Əlbəttə kənarda qalanda yəni istəyirsən komanda ilə məşq eləyəsən, komandaya kömək eləyəsən. Ancaq qismət də qismət belə imiş. Şimdi bu ayın 25-də Almaniyaya gidip orada bir kontrol olacak. Birkaç gün Almaniyada kalıp kontrolünü yaptırıp geri gelecek. Futbol oynamaq üçün səbirsizlənən Rahidə Qarabağ ailəsi mənəvi dəstək olur. Təşəkkürlər bilirəm komanda rəhbərliyinə, həm baş məşqçi, həm futbolçulara, hamı məni dəstəkləyirlər. Əmirquliyevin əsas məqsədi yay təlim məşq toplanışında var gücü ilə çalışmaq və Avrokuboklarda Qarabağa xeyir verməkdir. Haziran ayının 10-undan sonra inşallah sahalara dönmüş olacaq, futbol oynamaya başlayacaq. Tam komanda ilə zbor keçib Avroliqada komandaya kömək eləyə bilərəm inşallah. Mən əlindən gələn edəcəm ki, komanda yəni Liqa Çempionu qrupa düşmək üçün inşallah.